Aparıcı Aysel Nazim əslində hansı peşənin sahibidir? Uzun müddət ingilis dili müəlliməsi olaraq çalışmışam. Aktrisa övladına nəyi qadağan edə bilmir? Görürsən, bax çipsləri yeyirsən, o nə qədər sənin kökəldir. Tərəzi Aysel Nazimlə bağlı nəyi üzə çıxartdı? Demək, enli paltarları ona görə geyinirəm. Bütün sualların cavabı 24 yanvar 16:00-da faydalı saatda. Bu qədər popkornla bu çipslərdən aldığınız qədər kalori alırsınız. Verilişin baş sponsoru Ice Med Klinikası. Sponsorlar Astara Çay və Astara Düyü.